Birləşmiş Millətlər Təşkilatının İnkişaf Proqramı və Azərbaycanın Dövlət Neft Şirkəti Azərbaycanda onşor neft quyularından metal emissiyalarını 20%-ədək azaltmaq üçün səmt qazının yığımı üzrə yeni müasir texnologiyanı quraşdırmaqla iqlim dəyişkənliyi ilə mübarizədə öz müştərək layihələrindəki mühüm bir hadisəni qeyd ediblər. Bu layihə çərçivəsində yığılan qaz 15 kənddəki son istehlakçılara paylamağa kömək edəcək. Hesablamalara görə, əvvəllər təmiz yanacağa çıxış imkanı olmayan 600-dən çox ailə və 1250 fərd bilavasitə bu proqramdan yararlanacaq. Qazlar oradan yığılacaq, mən yığılıb dedəmin məşələşmə ümumi sistemə, Azərqazın ümumi sistemə veriləcək, xətlər birləşdirilib. Azərqaza verilib. Hə, bunu burada bir ölçü sistemə, adaptan hamısı quraşdırılıb ki, Azərqaz sistemə verilsin. Və ondan sonra əhali paylanması Azərqazın ümumi layihə ilə proqramla paylanacaq. 5 milyon qaz oldu, 5 milyon. İllik 7-də, 6-da 8 milyon kubmetr qazdır illik. İndi bizim birinci mərhələdə 2 istansiyanı demək birləşmə, bu istansiya qutarıb, 2-ci istansiya qutarması tamamlanır. Biraz onlar daha uzaqdadır, bu sahədən daha uzaqdadır. Bu layihə çərçivəsində Siyəzəndə quraşdırılan və səmt qazının toplanmasına xidmət edən yeni texnologiyaların ətraf mühitə daha böyük fayda verəcəyi, o cümlədən təbii qaz mövcud olmadıqda isitmə və qida hazırlama üçün icmaların odundan asılılığı səbəbindən meşələrin qırılması hallarını azalacağı gözlənilir. Tədbirin sonunda ağac əkmə kampaniyası keçirilib. Qalmağa yer yoxdur bəli. Ağacı çıxar.